Martin Eden romanı yazıcı Jack London tərəfindən yazılmışdı. Bu əsər ilk dəfə 1908 və 1909-cu ildə əvvəlcə jurnalda, daha sonra kitab halında çap olunmuşdu. Kasıb təbəqənin nümayəndəsi olan 21 yaşlı Martin matrosdu. O bir gün onunla yaşıd olan yüksək təbəqənin nümayəndəsi olan Artura sataşan avaralarla dalaşıb onları cəzalandırır. Bunun müqabilində Artur ona təşəkkür etmək üçün onu nahara çağırır. Martin onun evinə gələndə Arturun qonaqlarının savadına, intellektinə heyran qalır. Arturun bacısı Ruf'a aşiq olur. Ruf, yarı təhsilli Martinə ingilis dilində gözəl danışmağı öyrədir. Onda ədəbiyyata maraq yaradır.